cavan ailəyəm, yuva quran bilirəm. Elə yey qarını var. Nə ilə yaşayır qardaş? Nə ilə quraya həyatımızı? Necə dolanay? Nəqliyyat Nazirliyinin Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin önündə toplaşan bir qrup yük maşını sürücüləri bildirirlər ki, kənar ölkədən gələn sürücülərə yaradılan şərait ucubatından onlar işsiz qalıblar. Belə ki, sərhəddə kvota qaydalarına əməl olunmur. Kvota da olsa da, xaricdən gələn sürücülərə rüşvət alınaraq ölkəyə giriş vərəqəsi satılır. Etirazçılar ölkə başçısına müraciət edərək bu qanunsuzluğa son qoyulmasını xahiş edirlər. Bu günləri bizim tələbimiz odur ki, birinci növbədə dövlətin iqtisadiyyatına zərbə vurur. Yəni, dövlətin pulları, dövlətin pulu xarici vətəndaşlar tərəfindən ölkədən çıxarılır. Yəni, verilir, bizim dispenserlər, yükləri verirlər digər ölkələrinin, qırab ölkələrinin, xarici ölkələrinin vətəndaşlarına və xarici ölkələrinin sürücülərinə. Onlar da Azərbaycanın pullarını daşıyırlar qırağa. Bu səbəb, bunun içində səbəblər var. Bunun üçün birinci növbədə səbəb odur ki, sərhəd keçid məntəqələrində qanunsuz dazvol satılır, icazə satılır və xaricdən gələn rus maşınlarıdır, Ukrayna maşınlarıdır. Bunların hamısı gəlib rahatsızlıqla da pullarını verib, rüşvətlərini verib, dazvollarını alıb, ciblərinə qoyurlar dazvolların icazəni keçirlər. Amma əslində qanun var. Ölkələr arasında beynəlxalq konvensiyaya görə dazvolun verilmə qaydası var. Yəni, kvota məsələsi var. Əgər Azərbaycan 1000 dənə dazvol veribsə başqa bir ölkəyə, həmin ölkədə 1000 dənəsini verir. Yəni, 1000 Azərbaycan maşını keçirsə Rusiyaya, 1000 Rus maşını Azərbaycana keçməlidir. Amma burada indi hal-hazırda elə deyil. 1000 nəfər Azərbaycan maşını, 1000 Azərbaycan maşını keçir Rusiyaya, 5000 Rus maşını keçir Azərbaycana. Niyə? Kvota qutarandan sonra gəlib rahatçılıqla da sərhəddən o satılan saxta yolla satılan dazvolu alırlar. Keçirlər ölkəyə, ölkənin yüklərini tapatap daşıyırlar başqa yerə. Aparırlar, yəni ölkənin avtomatik pulları çıxır qırağa. Baş açmıyor mu bu dazvolun qiyməti nə cür olar? Rusiyada olsun, Gürcüstan olsun, qeyri ölkə olsun, heç bir dövlətin şoförləri 100 dollara dazvol yoxdur. Bir dənə bizdə də bu dazvolların qiymətləri kəllə çatdır. Xahiş edirik, bunlara biraz nəzarət eləsinlər, bizi də biraz nəzərə alsınlar ki, bizim iş qaydalarımızı qaydasına qoysunlar. Bir UTEP atsınlar, bir iş yerləri atsınlar, bir dənə nazir seçsinlər, yük versinlər, bir dənə toçqalar olsun. Biz çox əziyyət çəkirik, bilmirik əlimiz ara çatın. Kimin 3 dənə, 5 dənə maşını var, çatdırır, pitər edir. Amma tək olan maşınlar nə evinə çatdıra bilir, nə maşınına çatdıra bilir. Bankı da var, evi də bankdadır, ailə, uşaq, heç nəyə çatdıra bilir. Heç bir dövlətdə biz Azərbaycan şoförləri adından heç bir dövlətdə dazvol satılmır qapısında. Bir dənə bu Azərbaycanda var. Ona görə də biz qalırıq yüksüz. Böyük-böyük logistiklərdə belə şeylərdən istifadə edib, yükün qiymətini 2800 dollarlıq yükün qiymətini salırlar 1100, 1200, 1300 dollar. Ona görə də prezidentimizlə, mən Qarabağ veteranıyam. Bu dövlətdə, bu torpaqda canımdan, qanımdan ölməyimə də razıyam ki, Qarabağ torpaqları azad olsun. Amma bizi bu cür vəziyyətə salan 5-6 nəfər məmurun əlindən biz bu günləyik. Xahiş edilən prezidentdən, xahiş edilən böyük-böyük bu qurumlardan bizə köməkli eləsin. Nəqliyyat nazirimiz bizim qaydımıza normal qalmırsa, nəqliyyat nazirimiz dəyişilsin. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.